Çox sağ olun Tural bəy. Sizin də xatırlatdığınız kimi 19 yanvardakı miting hakimiyyəti qorxutduqdan sonra, deməli yanvar ayından indi də sentyabr ayıdır. Bu müddət ərzində artıq 8 aydır faktiki olaraq ölkədə mitinglər qadağan olub. Konstitusiya ləğv olunub. Sərbəst toplaşma azadlığı ləğv olunub və bizim dəfələrlə müraciətlərimizə yox cavabı verilib. Biz niyə görə hesab edirik ki, indi bu məsələyə baxıla bilər, müsbət baxıla bilər? Bilirsiniz, yanvar ayının 19-undan sonra hakimiyyət qorxmuşdu və o dalğanı ötürmək istəyirdi. Xeyli müddət keçib aradan. İndi yeni bir dönəmdir. Artıq dediyim kimi 8 ay keçib üstündən. Əgər indi də yox deyəcəksəm, bu hakimiyyət üçün çox böyük bir ayıb olacaq. Rəsmən etiraf eləmiş olacaqlar ki, hansısa ölkədə vəziyyətlə filanla bağlı deyil bu məsələ. Nə oldu? Bəs ölkə ilə daimi olaraq fövqəladə vəziyyət, gərginlik, ekstremal vəziyyət rejiminə düşüb. Bəs 26 ildir ki, öyündükləri sabitlik nə idi? Bəs ata-oğul 26 ildə hansı sabitliyi yaradıblar ki, o sabitliyin bir mitinglik canı yoxdur və indi hətta razılaşdırılmış bir mitinqə də imkan verməyə qorxurlar. Ona görə də açığı 8 aydan sonra da əgər çıxıb millətin qabağına etiraf eləsələr ki, hələ də qorxumuz keçməyib. Əlbəttə ki, bu hüquqların pozulması baxımından bizim üçün problemdir. Xalq üçün problemdir. Amma hökuməti daha da gözdən salacaq. Onun nə qədər qorxaq və sosial-siyasi dayaqlardan məhrum olduğunu açıq nümayiş etdirmiş olacaq. Ona görə də aradan 8 ay keçəndən sonra da hökumətin mən hələ də xalqdan qorxuram. Mən hələ də hesab edirəm ki, böyük bir kütlə var, narazı kütlə var. Mən fərqindəyəm ki, verilmiş o onlarla sərəncam heç nəyi dəyişməyib və insanlar narazıdır. Onlara meydan vermək olmaz. Mən öz xalqımdan qorxuram deməsi onun üçün çox ayıb olacaq. Ona görə də hökumət iki pisdən birini seçməlidir. Əgər yenə də dediyim kimi bütün hər şeyi gözə alıb desə ki, eybi yox siz mənə qorxaq deyin, eybi yox siz mənə hüquqsuz deyin, amma mən yenə də xalqa qarşı bu qəddar zorakılığı və qadağaları davam elətdirəcəm. Bu da ona qarşı narazılığı artıracaq və həm də onun zəif olduğunu, xalq nəzdində zəif olduğunu bilirsiniz. Bunu hörmətli tamaşaçılar üçün xüsusi vurğulamaq istəyirəm. Dəyənək gücünə olan güclə siyasi sosial güc fərqlidir. Xalqdan gələn güc fərqlidir. Bu günlər Azərbaycan hakimiyyəti ola bilsin ki, hələ də polis nəfərlərinin dəyənəyinin hesabına özünü fiziki güc olaraq üstün hesab eləyir. Sizin də anonsda qeyd elədiyiniz kimi Gəncədə bizim bir toplantıdan 25 nəfər cəbhəçimizi həbs eləyib birdən apara bilir. Hələ ki polis gücü var əlində, amma siyasi gücü yoxdur. Və əgər 19 yanvardan düz 8 ay sonra da növbəti bir mitinqədə yox deyəcəklərsə, etiraf eləmiş olacaqlar ki, bu müddətdə onlarla ki sərəncam imzalayıb İlham Əliyev, guya öz aləmlərində bu yaltaq media tərəfindən ağ inqilab kimi, yuxarıdan inqilab kimi, sosial inqilab kimi təqdim olunan o sosial sərəncamlar heç bir işə yaramayıb. Etiraf eləmiş olacaqlar ki, xalqın çox böyük içində hiddət və narazılıq var.